Bədnəzərin olduğuna, göz dəymənin mövcudluğuna inananların bunu Quranla əlaqələndirməyə çalışdıqları növbəti ayə Qələm surəsinin 51-ci ayəsidir. وَاِنْ يَقَدُ الَّذ۪ينَ كَفَرُ deyə davam edir. Qələm surəsi. Mərhəmətli və rəhimli Allahım adı ilə. Həqiqətən kafirlər zikri eşitdikləri zaman öz baxışları ilə az qala səni gözə gətirələr. Onlar çarəsizlikdən o dəlidir deyirlər. Bu cür videoların davamı üçün Elşad Mirmin kanalıma abunə olmağı unutmayın. Ayədəki gözləri ilə yemək, sonra gözə gətirmək, gözləri ilə devirmək, gözləri ilə yıxmaq kimi məna verilən ifadəni göz dəyməsi ilə əlaqələndirirlər. Buna görə də Qələm surəsinin 51-ci ayəsini oxumaq nəzərdən qorunmaq üçün vasitə hesab edilir. Hətta biznesmenlər də bundan istifadə edərək həmin ayəni müxtəlif əşyaların üzərinə həkk etdirib alıcıların ixtiyarına veriblər. Əslində isə bu ayəni xalq arasında mövcud olan göz dəymə, bədnəzər inamı ilə heç bir əlaqəsi yoxdur. Var deyənlərin doğru dediyini cüman edib, məsələyə bir də bu prizmadan baxaq. Ayədə Allaha iman gətirənlərin deyil, inkar edənlərin nəzərləri deyir. Sonra bədnəzər varsa kafirlərin nəzərləri həmişə deyil, məhz Qurana qulaq astıqları vaxt müsəlmanlara deyir. Sonra yenə nəzərləri dəyəndə də Peyğəmbərə zərər vermək istəyiblər, amma ziyan vura bilməyiblər. Çünki ayədə az qala deyilir. Demək ki, zərər verə bilməyiblər. Bundan başqa, ayədən Peyğəmbərin dəli olmaqda ittiham etdiklərinə görə, bunun paxıllıqdan deyil, əsəb, kin və nifrətdən qaynaqlandığı məlum olur. Həmçinin aydın olur ki, Peyğəmbərin kafirlər tərəfindən dəli, məcnun adlandırıldığı bildirilir. Müsəlmanlar da dəli deyilən adamın kafirlərin gözləri ilə yeməyindən, yıxmağından, devirməyindən bəhs edildiyini iddia eləyərək onların gözünün dəyməsindən söhbət açırlar və yaxud da buna inanırlar. Kafirlər həm dəli adlandırırlar, həm də gözləri ilə yıxmağa çalışırlar. Yəni, bu cür yanaşma necə doğru ola bilər? Dəliyə göz dəyərmi? Dəli adlandırdıqlarına qibdə ilə baxarlarmı? Əslində isə ayədə onların Quranı eşitdikləri üçün ayələri çatdıran Peyğəmbərə əsəbi baxmalarından bəhs olunur. Əsəbi olduqları gözlərindən məlum olur. Gözündən qığılcım çıxır, gözlər qəlbin aynasıdır. Məsələndə deyildiyi kimi də əslində məsələ. Yəni, buradan da məlum olur ki, Qələm surəsinin 51-ci ayəsinin bədnəzər, göz dəyməsi, nəzər adlandırılan xurafatla heç bir əlaqəsi yoxdur. Ayənin nəzər duası kimi oxunması da əsassız və səhv yanaşmadır. Dua çünki Allahla ünsiyyətdir, Allahdan istəməkdir. Bu ayədə isə Allahdan heç nə istənilmir. Kafirlərin Quran qarşısında çarəsizliklərindən və ayələri çatdırana böhtan atmalarından bəhs olunur. Kafirlərin Qurana qarşı dözümsüzlükləri həmin ayədəsində qeyd olunur. Yəni, oxşar ifadələrə başqa ayələrdə də rast gəlmək mümkündür. İndi Fələq və Nas surələrinin oxunması məsələsindən qısa olaraq qeyd edeyim. Bədnəzərə həm sübut kimi, həm də göz dəymədən qorunmaq üçün Quranla əlaqələndirilən amillərdən biri də Quranın ən axırıncı surələri olan Fələq və Nas surələrdir. Qeyd edək ki, bu iki surə mövcud Quran nüsxələrində 113-cü və 114-cü surələrdir. Bədnəzərin olduğunu qəbul eləsək, hər iki surəni də müsəlmanların oxuyaraq göz dəyməkdən qoyunduqlarını cüman etsək, bəs yazıq müsəlman olmayanların günahı nədir? Onlar bu cür problemlərini necə aradan qaldıracaqlar? Sualı bu cür də qoya bilərik. Yoxsa bədnəzər təkcə müsəlman olanlara mı deyir? Təşər qaydaq bu iki surə ilə bağlı iddialara, daha doğrusu Fələq surəsinə. Çünki əslində bu surələrin tərcümələrinə nəzər yetirdiyimiz zaman burada bədnəzərlə əlaqəli heç nəyin olmadığına şahid oluruq. Təkcə Fələq surəsinin 4-cü ayəsindən verilən tərcümə ilə bunu əlaqələndirməyə çalışırlar.
qeyd etdiyimiz ayənin dilimizdəki Quran tərcümələrində və min nəfəsəti filuqət deyilən, yəni düyünlərə üfrən cadugər qadınların şərrindən və ya cadu edib iplərə düyün vuran qadınların şərrindən kimi tərcümə edirlər. Halbuki ayədə nə qadından, nə üfürməkdən, nə də cadudan bəhs olunur. Bu ayənin düzgün tərcüməsi əlaqələrə, yəni sazişlərə, fəsad qarışdıranların şərrindəndir. Surədə insanların edə biləcəkləri müxtəlif pisliklərdən, mənfiliklərdən Allaha sığınıldığı halda bu surələrin bədnəzər deyilən saxta bir inamla əlaqələndirilməsi dinə atılan böhtandır. Onu göndərənə hörmətsizlikdir, çatdırana qarşı da tərbiyəsizlikdir. Çünki dini insanlara çatdıran Muhammed Peyğəmbər güya hər gecə yatağına girərkən İxlas, Fələq, Nəs surələrini 3 dəfə oxuyar, hər dəfə ovcuna üfrər və bədəninə güya sürtərmiş, bədəninə əli çatdığı hər yerə. Xəstələnəndə də yenə Fələq və Nəs surələrini oxuyub üstünə üfrürmüş. Nə üçün göndərilib? Amma Quranı insanlara çatdıran, missiyasını haqqı ilə yerinə yetirən Peyğəmbərin onunla necə rəftar etdiyini iddia edirlər. Nəzərə inananlar, bədnəzərlə əlaqəli rəvayətləri haqq kimi təqdim eləməyə səy göstərənlər, gözləymə xurafatına elmi donca indirmək üçün müxtəlif vasitələr əl atırlar. Göz barəsindəki bəzi elmi tədqiqatları gözləyməsi ilə əlaqələndirərək bu xurafatı daha da gücləndirməyə güya çalışırlar. Nə bilim ki, pult vasitəsilə televizorda həyata keçirilən əmrlər, sonra lazer şüaları ilə edilən əməliyyatlar burada misal kimi göstərilməyə cəhd edilir. Amma bunların bilirsiniz ki, nəzərlə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Bu, aydın və məlum məsələdir. İnsanların baxışlarının bir-birlərini narahat etməsindən və ya narahatçılığa səbəb olmasından başqa, elmi olaraq bununla bağlı sübut olunmuş heç bir məlumat yoxdur. Uca Allah Quranda başımıza gələn müsibətlərin öz əllərimizlə qazandıqlarımız üzündən olduğunu bildirdiyi halda biz başqasının gözünün dəydiyinə inanırıq. Rəbbimiz bizə gələn yaxşılığın Allahdan, başımıza gələn bəlanın isə özümüzdən qaynaqlandığını bildirdiyi halda biz insanların nəzərlərinin bədliyinə inanırıq. Yaradan onun biliyi və nəzarətindən kənar heç nəyin baş vermədiyini söylədiyi halda hələ də nəzərdən Allahın xəbərinin olmadığına inananlar var. Bu, müsəlmanın inamı və imanı deyil. Çünki gözləymənin olduğuna inanmaq başqasına fövqəladə bir güc verərək onu sanki Allaha ortaq qoşmaqdır. Gözləymənin olduğuna inanmaq məsuliyyətsiz davranışlarımızı başqasının üstünə yıxmaqdır. Bədnəzərin olduğunu qəbul eləmək Allahın haram buyurduğu dedikodunun, qeybətin yaranmasına səbəbdir. Kiminsə gözündə nəzərin olduğuna haqq qazandırmaq, həmin insanla ikiyüzlü münasibətləri formalaşdırmaqdır. Uca Allah heç vaxt kiminsə baxması ilə insanı cəzalandırmaz. Bu, onun ədalət anlayışına ziddir. Çünki insanın başına gələnlər onun öz etdiklərinin nəticəsidir. İnsan etdiyinin qazandığının cirovudur. Nəzərlə əlaqəli, Peyğəmbərə istinad edilən rəvayətlərinin heç birinin Quran süzgəcindən keçmədiyi üçün doğruluq payı yoxdur. Bütün bunları nəzərə alıb bir daha və gür səslə deyirik ki, İslamda gözləymə, bədnəzər, nəzər anlayışı və inamı qəti olaraq yoxdur. Olmayan bir şeydən qorunmaq üçün əsas yoxdur. Bu məqsədlə edilən əməllərin, yazılan duaların və yandırılan üzərliklərin heç bir anlamı və mənası yoxdur. Bu sadəcə aldatmaqdan və aldanmaqdan başqa bir şey deyil. Ona görə dostlar, belə mövhumatdan, xurafatdan xilas olaq və Allahın indirdiyi Qurana əsaslanaq, onun əmr etdiyi, buyurduğu yolla getməyə çalışaq. Allah manda qalın. Mustafa İslamoğlunun İslam Nədir adlı kitabı artıq Azərbaycan dilində. Allah kimdir? Quran nə deməkdir? İslamda ağlın yeri nədir? Niyə peyğəmbərlərə inanmalıyıq? İlk insan necə meydana gəlib? İslamda qadının yeri necədir? Niyə namaz qılıb oruç tutmalıyıq?
Mustafa İslamoğlu'nun İslam Nedir kitabında bunun kimi onlarla sualın cevabını tapacaksınız.